İkisi yay günlərində siz istirahət edirsiniz, biz isə işləyirik. Fərq yoxdur, siz şəhərdəsiniz, bağdasınız, ya rayondasınız. Əsas odur, bugün şənbə günüdür və bugün hamı istirahət edir. İndi sizin bu istirahətinizə bir balaca bizim şov-biznes xəbərləri rəng qatacaq. Siz yaş şirələrinin baş sponsorluğu ilə atığı maqazin verilişinə baxırsınız. Axşamınız xeyr olsun. Mən dedim, mən sözümü söylədim ki... Yamımızın müstəqil milli mətbuatı öz 134 illiyini qeyd elədi. Əli qələm tutmağı bacaran və hər zaman düz söz yazan bizim jurnalistlərimizi təbrik edirik və onlara qarşı çıxan, eləcə də onlara əl qaldıranlara isə ağıllı olun deyirik. Yaşasın və var olsun hər zaman bizi düz informasiya ilə təmin edən milli mətbuatımız. Sən başından geçək... Söyüşü keçək. Deyirəm, başından geçək... Vasif! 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 Bu il şov-biznesdə ən çox bu iki qalmaqal yadda qaldı. Müxbirlərlə şov əhli yola getmədi. İş o yerə çatdı ki, tərəflər əlbəyaxaya çıxdılar. Bu vurhavurlara, çaxnaşmalara baxmayaraq, Milli Mətbuat günündə hamı bir araya gəldi. Mətbuatın dostu sayan şov əhli də səbəbkarları təbrikə gəldi. Əsas məqsəd jurnalistlərin bayramını təbrik eləmək, çünki jurnalistlər bugünkü gündə çox böyük bir rol oynayırlar. Çox müğənnilər ola bilər bunu etiraf eləməsin, mən etiraf edirəm ki, mənim bugün gündəmdə olmağım, yaddaşlarda olmağım elə bir çox da çox faizi mətbuat işçiləri tərəfindəndir. Pis yaxşı yazırlarsa fərqi yoxdur. Pis yaxşı. Nə yazırlarsa mən gündəmdə oluram. Bunun üçün mən sizə minnətdaram. Azərbaycan mətbuatının yaranmasının 134-cü il dönümündə mətbuat işçiləri diqqətdən kənarda qalmadılar. Ən çox mükafatsa ATV ailəsinə düşdü. ATV kanalı, ən baxımlı kanalın adından bugün mükafata layiq görülən hamını, bax, bizi çəkən Şahid, bizim İlkin, Miranə, özüm, hamını təbrik edirəm. Bizim ən böyük mükafatımız, ən böyük alqışımız oxucularımızın, tamaşaçılarımızın bizə olan sevgisidir. Və güman edirəm ki, bu sevgini qazanmaq üçün çalışmaq lazımdır. Sözlərimizi deyirik. O qalmaqal da yaradanda onu da
bir şəkərcəsini yaratmaq lazımdır ki, məhkəmə qapılarında yorulmayasın. Mən 12 ildir mətbuatdayam və heç bir vaxt bu 12 ildə heç kəs deyə bilməz ki, mən qalmaqal yazmışam. Bir yaşda böyüyən bütün mətbuat işçilərini daha obyektiv və daha cəsarətli olmasını arzu edirik.